Noyabrın 25-i saat 17:30-dan 22:32-yə dək Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu və Basarkeçər rayonunun yuxarı Şorca, günəşli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun İstisu, Yellicə və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Yenyavaz Kıma Azərbaycan Respublikası Müdafiə Nazirliyindən bildirilib. Bundan başqa saat 14:05-dən 20:35-ədək Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqeyləri də fasilələrlə atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb.